Size Arıcı Vidadinin 100% təbii ve temiz balını teklif edirik. Ekrandaki nömrəyle əlaqə saxlayaraq elde edebilirsiniz. Çatdırılma pulsuzdur. Tarif Şurasının içməli suyun qiymətinin 2 qat qaldırılması barədə qərarına ekspert Natiq Cəfərli şərh edib. Cəfərli hər şeydən öncə Azərsuyun rentabilli işləməməsinin səbəbinin axtarılmalı olduğunu bildirib. Onun sözlərinə görə aidiyyatı məmurların qiymət şişirtməsi və yeyinti ilə vurduğu ziyanların üzə çıxarılmalı, aydınlaşma aparılmalı, sonra qərar verilməli idi. İndiki halda isə məmurların bu yeyintisi əhalinin hesabına kompensasiya edildi. O, həmçinin vurğulayıb ki, bu, Azərsuyun xarici şirkətlərə satılması ehtimalını da artırır. Mümkündür ki, dövlət xarici sərmayələri cəlb etmək üçün su satışını xarici ölkə şirkətinə satsın. Buna əsaslanaraq, Cəfərli Elektrik Enerjisi və Təbii Qazın da qiymətinin artırılacağını proqnozlaşdırıb.